Biz yeni bir İslami təqvimə başlayırıq. Artıq Məhərrəm ayındayıq və bu ay çox müqəddəs bir aydır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu ay haqqında Ramazandan sonra oruç tutmaq üçün ən gözəl ay Şəhrullahil Muharrəm ayıdır deyir. Yəni Allahın ayı Məhərrəm. Fikir verin, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Məhərrəm ayını Allahın ayı adlandırır. Məhərrəm ayından başqa heç bir ay Şəhrullah deyə adlandırılmayıb. Bəli, Şəhrullahil Məhərrəm. Təkcə bu ad, bu aya yüksək dəyər bəxş edən şeydir və İslam təqvimində heç bir aya belə bir ad verilməyib. Məhərrəm ayı 4 haram aydan biridir. Səhabənin bir çoxu Məhərrəmin 4 haram ayı içərisində ən müqəddəs olduğunu deyir. Ramazan isə ilin ən müqəddəs ayıdır, amma 4 haram aylar sırasında deyil. Və bir çox alimlər də Məhərrəmi bu 4 aylar içərisində ən müqəddəsi hesab edirlər. Ömər bin Xattab radiyallahu anhu, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ölümündən 8 və ya 10 il sonra ilk hicri təqvimi təsis edərkən, birinci ay olaraq hansı ayın seçiləcəyi müzakirə edildi. Bəzi fərqli fikirlər səsləndi. Kimisi Ramazan dedi, digərləri başqa ayları. Lakin sonda Məhərrəmlə başlamağın xüsusi olacağı qəbul edildi. Və beləcə ilə başlamaq üçün ilk ay, onda olan xüsusi nemətlərə və həcc dövründən sonra ilk ay olaraq yeni bir başlanğıc mahiyyətində olmasına görə Məhərrəm ayı seçildi və beləcə ilin ilk ayı oldu. Və bu elə bir aydır ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm davamlı olaraq bu ayda oruç tutardı. İbn Abbas radiyallahu anhu nəql eləyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin Aşura günü və Ramazan ayındakı qədər oruca qayğı ilə yanaşdığını görmədim. Aşura gününün hərfi mənası aşara sözündən olan 10-cu deməkdir. Bu gündə oruç tutmaq Ramazan orucundan əvvəl fərz hökmündə idi. Hicrətdən sonrakı birinci ildə hər kəs Aşura orucu tutmalı idi. Daha sonra Allah Ramazanı açıqladı, buna görə də Ramazan orucu fərz oldu və növbəti il Aşura orucu nafilə hökmünə düşdü. Beləliklə, hicrətin birinci ilində Məhərrəm ayının 10-unda oruç tutmaq bütün müsəlmanlara fərz qılınmışdı. Növbəti il isə fərz olmaqdan nafilə olmaq hökmünə düşdü və tutulmasına təşviq edildi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu orucun, yəni Aşura orucunun keçən ilin kiçik günahlarına kəffarə olacağını Allahdan ümid edirəm demişdir. Həmsinin o, məhz bu gündə Məhərrəm ayının 10-unda Musa peyğəmbərin Firondan mühafizə edildiyini və Nuh peyğəmbərin gəmisinin Cudi dağında dayandığını bildirmişdir. Və bu gündə bir çox digər hadisələr də baş verib ki, onlar bu günün xüsusi kimi qeyd olunmasına səbəb olub. Bir dəfə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yəhudilərin nəyə görə Məhərrəmin 10-cu günü oruç tutduqlarını soruşduqda, onlar Musa peyğəmbər xilas edildi və Firon öldürüldü, buna görə də bu günü bayram kimi qeyd edirik, dedilər. Peyğəmbərimiz isə, biz Musaya sizdən daha çox yaxınıq, dedi. Başqa sözlə bu, biz Musanın əsl ardıcıllarıyıq deməkdir. Və bu hadisədən sonra hər kəsi Məhərrəmin 10-u, yəni Aşura günü oruç tutmağa təşviq etdi və dedi ki, inşallah növbəti ildə biz yəhudilərə müxalif olmaq üçün 9-cu günü oruç tutacaq. Alimlər Peyğəmbərimizin bunu İslam və digər dinlərin ayinlərinin fərqli olması üçün edəcəyini, buna görə də Peyğəmbərimiz etmiş olmasa belə 9-u və 10-u oruç tutmağın daha gözəl olacağını demişdirlər. Çünki o, bunu səhabələrinə deyib. Amma bu hadisədən bir il sonra Aşura gününə çatmadan dünyasını dəyişmişdi. Yəni növbəti Aşuraya qədər yaşamadı. Ancaq inşallah növbəti ildə biz 9-cu günü də oruç tutacağıq demişdi. Beləliklə də kim ayın 9-u, 10-u və ya 10-u, 11-i oruç tutsa, bu gözəldir. Amma kim 2 gün tuta bilməsə, ən azından ayın 10-u, Aşura günü oruç tutmaqları yaxşı olardı. Və əgər bu günü layiqincə və səmimi olaraq oruç tutsanız, inşallah keçən ilin kiçik günahları əff olunar. Və heç şübhə yoxdur ki, bu gün həm də tarixdə böyük və önəmli bir faciənin baş verdiyi gündür. Bu, İmam Hüseyn radiyallahu anhunun şəhid edildiyi gündür. Kərbəla hadisəsinin bu günün müqəddəsliyi ilə ümumi bir əlaqəsi olmasa da, şübhəsiz ki, bu, Allahın hikməti ilə bu gündə baş vermişdir. İmam Hüseynin şəhid olması İslam tarixində müsəlmanlar üçün çox önəmli bir faciə olsa da, Aşura gününün neməti və bu günün orucunun Allahın hikməti ilə baş vermiş Kərbəla qətliamı ilə əlaqəsi yoxdur. Təəssüf ki, bəzi kəsim insanlar bu faciəni Məhərrəm ayına xüsusi məna vermək üçün istifadə edirlər. Lakin Məhərrəm ayı Kərbəla faciəsindən əvvəl də artıq nemət verilmiş və müqəddəsləşdirilmiş bir ay idi və qətliamın bu ayın müqəddəsliyi və Aşura orucu ilə bir bağlılığı yoxdur. Və Aşura günü İmam Hüseyn radiyallahu anhunun şəhid edilməsindən də əvvəl müqəddəs bir gün idi, qeyd olunurdu. Buna görə də bizlər müsəlman olaraq Məhərrəm ayının 10-unu matəm günü olaraq deyil, Allah Təala-ya ibadət, təzim günü kimi və Allahı daha çox idrak edəcəyimiz bir gün kimi qeyd etməliyik.
Xülasə, əgər bacarırıqsa 9-u 10-u və ya 10-u 11-i, amma ən azından 10-u, yəni Aşura günü və xüsusilə də bu ayda oruç tutmağa diqqət etməliyik. Bu ay ümumi bir aydır və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm daha çox yaxşı işlər görməyi, əlavə oruç tutmağı, əlavə sədaqə verməyi təşviq etmişdir. Allah subhanahu wa ta'ala bizə bu müqəddəs ay olan məhərrəmdən layiqincə istifadə etməyi nəsib etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.